Yeni Volkswagen Touareg. Bu maşını elde etmek için her şey getirmeye değer. Nəyə görə bu avtomobili əldə etmək üçün hər şey deyək? Çünki Volkswagen Touareg, yəni yenilənmiş Touareg bütün dünyada ciplər arasında funksiyaların çoxluğuna görə ən innovativ cipdir. 3.6 litrlik mühərrik və 280 at gücü. 0-dan 100-ə qədər sürəti isə bu cip 7.8 saniyə yığır. Mənə gəlir ki, 2 tonluq cip üçün bu çox yüksək bir göstəricidir. O ki, qaldı interyerdəki dəri və ağac işləmələrinə, bunların hamısı ən yüksək keyfiyyətli ağac növü və ən yüksək keyfiyyətli dəridəndir. Daha sonra bu avtomobildə həm oturacaqlarda, həm sükanda, həm də güzgülərin yaddaş paketi var. 3 nəfər üçün nəzərdə tutulmuş yaddaş paketi var. Yəni, ayrı-ayrılıqda 3 nəfər insan əgər bu avtomobili idarə edirsə, hər kəs öz çəkisinə uyğun, öz boyuna uyğun, daha sonra öz qabaritlərinə uyğun bir yaddaş paketi seçir və sürücülər dəyişlərkən heç bir əziyyət olmur heç kəsə. Bu avtomobilin çox funksiyalı mebelli dəri sükanı da var. Hansı ki, siz yolda fikrinizi yayındırmadan, bax burada üzərində çoxlu funksiyalı olan düyməciklər var. Daha sonra benzin təminatına baxa bilərsiniz. Ondan sonra siz bu düyməciklər vasitəsilə mobil telefonunuza zəng gələrək, Bluetooth vasitəsilə siz istənilən zaman telefonla danışa bilərsiniz. Eləcə də səs alma, səs vermə, bütün bunlar hamısı çox funksiyalı dəri mebelə işlənmiş sükanda var. Əziz sürücülərimiz, uzun yollarda sizin rahatlığınızı təmin edən əlavə sükan idarəçiliyi var. Yəni, elə arasında avtopilot da deyirlər buna. Yəni, bu sükan idarəçiliyi ilə siz ayağınızı qazdan çəkərək rahat şəkildə uzun bir məsafəni qət edə bilərsiniz, dincələ. DVD tuner, TV tuner, DVD navigasiya və arxa görüntü kamerası. Bütün bunlar hamısı yeni Touareg-in standart təchizatına daxildir. Avtomobildə isə ən çox xoşuma gələn iki bir xüsusiyyət tapdım mən. Bu, ilk öncə biz sürücülərin ən çox və ən vacib saydığımız bir şeydir. Avtomobilin yumuşaqlığıdır. Hansı ki, avtomobilə əyləşərkən bu yumuşaqlığı mən hiss elədim. Daha sonra sükanda yollarda idarə eləyərkən bu yumuşaqlıq diqqətimi cəlb elədi və bunu mən vurğulamaya bilməzdim. Və daha sonra əsas ikinci nüans da odur ki, bu da avtomobilin tavanı boyu yerləşən tam panoramalı lookdur. Bu da hansı ki, həm zahiri, həm də xarici görkəmə yeni Volkswagen Touareg-də bir gözəllik verir. Volkswagen yenə də sizin təhlükəsizliyinizi fikirləşib. İstər sükanda, istər qapılarda və digər lazımı olan yerlərdə düz 10 ədəd təhlükəsizlik yastıqları quraşdırılıb ki, bu da yenə də sizin təhlükəsizliyinizin qorunmasının ən vacib elementlərindən biridir. Mənə də gəlir ki, hər bir insan ömründə bir dəfə də olsun bu Touareg-i sürməlidir. O dadı mütləq duymalıdır. Siz yeni Touareg-i yalnız Volkswagen-in yeganə idxalçısı olan Eurostyle Ltd-dən əldə edə bilərsiniz. Ünvan Babək Prospekti 35A. Əlaqə telefonları 012 497 24 25 050 592 9900. Çox sağ ol, qardaş. Əla maşınıydı. Porsche. Bu adı eşidəndə ilk öncə insanın ağlına sürət, dəbdəbə, komfort və gözəllik gəlir. Porsche Panamera isə bütün bu sadalanan şeyləri hamısını özündə birləşdirən bir modeldir. Bəli, bugün biz sizə Panamera'nın 4S modelindən danışacaq. Çox mükəmməl və çox gözəl bir modeldir. 4.8 litr mühərrik və 400 at gücü. Eləcə də Sport və Sport Plus rejimləri bu avtomobilə xüsusi gözəllik verir. İndi isə mənə də gəlir ki, bu gözəl avtomobili gözəl şəhərimizdə sürməyə dəyər. Biz başlayırıq.
Gələcək. Biz onu necə təsəvvür edirik? Bəziləri inkişaf, bəziləri isə tənəzzüldən söhbət açır. Amma gələcəyi hiss etməyin ən doğru yolu Porsche Panamera'ya əyləşməkdir. Hələ heç vaxt idman və komfort bir-birini bu qədər tamamlamayıb. Fırlanma anı transmissiyaya idman sayağı tez və dəqiq ötürülür. Panamera 4S 7 pilləli PDK sürət qutusu ilə təchiz edilib. Elektron idarə olunan çox diskli Porsche Traction Managementinin köməyi ilə çəkim ön və arxa təkərlər arasında paylanır. Məhz avtomobilin tam çəkimli olması onu olduqca dayanıqlı edir. İki qoşqulu PDK sürət qutusu Porsche'nin öz ixtirası olmaqla yanaşı, hələ 80-ci illərdə yarış treklərində böyük səs-küyə səbəb olmuşdu. Bu transmissiya sürət pillələrini milli saniyələr içərisində dəyişməyə imkan verir və çəkimdə fasilələrin yaranmaması ilə yanaşı həm yanacaq sərfini azaldır, həm də avtomobili olduqca komfortlu edir. Premium sinifdə daha bir yenilik Sport Chrono paketdir. Bu opsiya cəmi bir toxunuşla Panamera'nın hərəkət dinamikasını dəyişir və sıfırdan 100-ədək sürətlənməni cəmi 4 saniyə mümkün edir. İndi isə bu möhtəşəm avtomobilin ən gözəl özəlliklərindən biri olan Sport Plus rejimini yoxlamağın əsl vaxtıdır. Bunun üçün lazımi yolumuz və ən əsası Porsche Panamera 4S-imiz var. Getdik! Panamera istənilən səyahətə bir idman notası əlavə edərək hər gəzintini zövqə çevirəcək. Avtomatik işə düşən adaptiv Big Xenon fənərlər hərəkət istiqamətinə çevrilərək döngənin tam mərkəzini işıqlandırır. Beləliklə, hələ manevrdən öncə siz döngədəki bütün maneələri görəcəksiniz. Panamera 4S modelinin maksimal sürəti saatda 282 km-dir. Məhz bu sürət yüksək səviyyəli təhlükəsizlik tələb edir. Ventilyasiya olunan Porsche əyləcləri yarış aləmində hər zaman ən etibarlıların sırasında olub. Bundan başqa, zərbəni dəf edən kruza konstruksiyası və 14 ədəd təhlükəsizlik yastığı ilə sərnişinlər özlərini tam güvənli hiss edə bilərlər. Ünvan Mikayıl Əliyev küçəsi 7, Porsche Bakı mərkəzi. Əlaqə telefonu 050-511-3344, 012-511-3344. Ötən verilişdə bu model haqda qısa məlumat vermişdik. Bu dəfə isə bu modeli test drive-dan keçirib sizə ətraflı bir məlumat verəcəyik. Söhbət Porsche Cayenne turbo modelindən gedir. Hansı ki 4,8 litrlik turbo mühərrikə və 500 at gücünə malikdir. Sıfırdan 100-ə qədər sürətlənməni isə o cəmi 4,7 saniyə yığır. Güclü mühərriklər, incə dizayn, dəqiq sükan idarəçiliyi və Porsche-nin özünə məxsus imici çoxlarının arzusuna və nadir insanların iftixarına çevrildi. İmumilikdə isə avtomobil əvvəlki modeldən daha yığcam görünür. Lakin bu, belə deyil. Avtomobilin uzunluğu 5 cm, eni isə 2 cm artıb. Təkər bazasının 4 cm artması nəticəsində Cayenne sinifinin ən geniş salonuna malik olub. Arxa sərnişinlərin ayaqları üçün indi daha çox yer var. Arxa oturacağın özü də önə və arxaya tənzimlənir. Sürət qutusunun dəstəyi yuxarıya doğru yerini dəyişib. Sükan çarxının diametri isə kiçilib və onu idarə eləmək daha rahat olub. Bütün bunlar Cayenne-də yolsuzluq avtomobilinin komfortunu və idman avtomobilinin dinamikasının birləşməsinə maneə yaratmır. İ
İlk önce isterdim ki bu avtomobilin oturacakları hakkında danışım. Həqiqətən də çox yumuşaq, çox rahat oturacaklara malikdir. Sırf gördüyünüz kimi yan dayaqları idman üslubunda hazırlanmış oturacaklarda, hansı ki dönmələrdə və sərt dönmələrdə belə siz rahatlığı hiss eləyəcəksiniz. Və ən əsası onu qeyd edeyim ki, bu oturacaklar 14 istiqamətdə tənzimlənir. Yəni sürücü və digər sərnişinlər öz istədiyi səmtə yönəldə bilər oturacakları. Mərkəzi panel ilk öncə dizayn bizim diqqətimizi cəlb eləyir. Burada Porsche dizaynerları hər bir şey fikirləşiblər. Həm rahatçılıq, həm də ki göz rahatçılığı. İnsan baxdıqca baxmaq istəyir. O qədər gözəl, o qədər qeyri-adi bir dizayna malikdir ki bu panel. Yəni həqiqətən də sürücü əlini hər bir şey, istər bunun ağac işləmələri, istər bunun dərisinə əlini vurarkən həqiqətən də fərqliliyi hiss eləyir. Porsche-yə xas olan keyfiyyət hər bir detalda öz əksini tapır. İstərsiz bunu əllə yoxlaya bilərsiniz, istərsiz də zahiri görkəmdə. Salon işləməsi ən sərt tələblərə cavab verir. Hətta 1000 wattlıq akustik sistemin səsi belə salonda heç bir əsmə və ya vibrasiya yaratmır. Mühərriklə tandemdə çalışan 8 pilləli avtomatik sürət qutusu iti reaksiyası və rəvan ötürmələri ilə seçilir. Tam çəkimli Cayenne-in askıları tamamən elektronikaya tabedir. Ona görə də döngələr zamanı əyilməni və kifayət etməyən dönmə bucağını unutmaq olar. Bu göstəricilər sayəsində Cayenne birinci olmağa məhkumdur. Mərkəz paneldə off-road dəstəyi mövcuddur. Onun köməyi ilə yolsuzluq rejimi işə düşür. Bu zaman sürət pillələrinin ötürülməsi də dəyişir. İstehsalçı bəyan edir ki, 80 dərəcəlik enmə bucağı olan dağ yolları belə Cayenne üçün maniyə deyil. Porsche Cayenne dərinliyi 55 sm-dək olan çuxurları məharətlə keçir. Hələ bunlar da Cayenne modellərinin tam yolsuzluq imkanları deyil. Ünvan Mikayıl Əliyev küçəsi 7, Porsche Bakı mərkəzi. Əlaqə telefonu 012 511 3344 050 511 3344. Salam. Mənə maraqlıdır ki, sürdüyüm avtomobil etibarına əməlləndir. Mən onu öz adıma salmaq üçün hansı sənədlər lazımdır? Azərbaycan Respublikası Mülki Məcəlləsinin 359.3-cü maddəsinə əsasən təmsilçi təmsil edən adından şəxsən özü barəsində əqd bağlaya bilməz. Yəni bu o deməkdir ki, etibarnamə əsasında nəqliyyat vasitəsi üzərində hər hansı sərəncam vermək hüququ olan şəxs həmin nəqliyyat vasitəsini öz adına rəsmiləşdirə bilməz. Həmin nəqliyyat vasitəsinin digər fiziki və hüquqi şəxslərə satılması isə etibarnamədə həmin şəxsə verilən hüquqdan asılıdır.